Marixuana asılılığından tam müalicə olunmaq mümkündürmü? Bu maddədən uzun müddət istifadə edilməsi sinir sisteminə necə zərər verir? Ege xəstəxanası narkoloqı uzman doktor Fəqan Zakirov danışacaq. İstifadəsi sonrasında görülən şizofreniyə bənzəyən tablo ciddi mənada digər narkotik maddələr arasında bir fərq yoxdur. Hətta müalicəsi daha çətin olur. ge hospitalın fizioterapiya və tibbi reabilitasiya mərkəzi Türkiyədə ixtisaslaşmış uzman həkim, fizio və elektroterapist heyəti ilə birlikdə xidmətinizi dədirlər. Mərkəzdə həkim tərəfindən onurğa sütunun, oynaq və əzələ xəstəlikləri, periferik sinir və tendon zədlemələrinin müayinə və diaqnostikası aparıldıqdan sonra hər xəstəyə fərdi müalicə proqramı təyin edilir. Ultrason müayinəsi altında oynaq və yumşaq toxuma inyeksiyaları, sinir blokadları tətbiq edilir. Həmçinin insult, dağınıq skleroz, Parkinson, uşaq serebral iflici, spina bifida kimi xəstəliklərin reabilitasiyası aparılır. Azərbaycanda ilk dəfə olaraq uşaq serebral iflici və insultda EMG müayinəsi altında botulinum toksin müalicəsi tətbiq olunur. Əlaqə nömrəsi 11 17. Hər vaxtınız xeyir olsun. Bir də qeyd eləmək istəyirəm ki, verilişimizin baş sponsoru Ege Hospitalın reproduktiv təbabət mərkəzidir. Son illərdə narkotik vasitələrin istifadəsi sayı artıb və təbii ki, dövlət səviyyəsində belə müəyyən proqramlar hazırlanır və bu narkotik vasitələrin istifadəsinə qarşı ciddi şəkildə mübarizə aparılır. Bunların istifadəsi hansı tərəfdən baxsaq yanlışdır. İstər pasiyentin özünün orqanizminə təsiri, istər ailədəki üzlərə təsiri və s. Və ona görə də bu günki verilişimizdə biz qərar aldıq ki, narkotik vasitə hesab olunan nəşə haqqında danışaq və verilişimizin qonağını təqdim eləmək istəyirəm. Türkiyədə təhsil almış, hal-hazırda Ege Hospitalda fəaliyyət göstərən uzman psixiatr narkoloq Fəqan Zakirovlu qonağımız. Salam Fəqan doktor. Sağ. Hoş gəltdik sizin. Sağ ol. Fəqan doktor, narkotik vasitənin çeşidi dediyim kimi çoxdur. Əvvəlki hə. verilişlərimizdə biz geniş yayılmış vasitələr haqqında danışmışıq, amma nəşə də geniş yayılmış bir narkotik vasitədir. Və təbii ki, istifadə eləməyən insancım, narkotik vasitələrin hamısı narkotikdir. Amma ciddi şəkildə həcizləsək, bunların təsirləri də bir-birindən fərqlidir. Təbii ki, o təsirlər haqqında danışmayacağıq və Hı -hı. Ə, bu aktda ətraflı məlumatlar verməyəcəyik və ə, bunun heç bir narkotik vasitənin yaxşı tərəfi ola bilməz. Bunların yalnız ziyanlı tərəfi var. 1 aydan, 3 aydan sonra çoxsaylı istifadədən sonra onun neqativ təsirləri müddətcə şəkildə ortaya çıxır. Bəli, bəli və artıq həm vaxtda da pasiyent bunu tərkidə bilmir, vaxtda çətinlik çəkir. Təbii ki, sizin kimi bir mütəxəssisin Azərbaycanda olması bu çox təqdirəlayiq qaldı. Çünki bu narkotik vasitələr insanın psixikasında çox dərin iz buraxır və mütəxəssisin psixiatr, narkoloq olması bu çox vacib bir haldır ki, bunları bir yerdə cəmləşdirib və müalicə taktikasını düzgün seçməyə imkan verir. Və istəyərdim ki, Fəqan doktoru mütləq nəşi haqqında bizə məlumat verəsiniz ki, nədir, necə bir maddədir, necə istifadə olunur. Nəişə də nəhşə uzun illərdə dünyada olan bir bitcidir. Nəişənin, eee, təbii ki, eee, nəişədə oolan, <coughs> eee, toxumlarını yığaraq o şəkildə istifadəsi olur və ya onun toz halına gətirərək istifadəsi olur və ya onun e, yağı çıxarılar, çıxarılaraq da istifadə olunur. Nəişə e, bitkisə eyni zamanda, eee, endüstride də, eee, istifadə olunan, eyni zamanda ondan, eee, tekstil ürünlere üretilen bir e, bitki de aslında bu yönde hani aynı zamanda yaygınlaşıp ama insanoğlu aynı zamanda bunun diğer yönde de keyif verici bir madde olduğunu da keşfederdikten sonra e, bu yönde istifade başlar. Nargeshan içerisinde aslında tetrahidrokanabinoid ve aynı zamanda kanabinol ve onun haricinde 420'ye yakın bir e, madde var içerisinde kimyasal madde var. Bu maddeler içerisinde Tetrahidrokanabinoidol tetra dediğimiz eee maddə əslində insan oğlu üçün, beyni üçün, fiziologiyası üçün zərəri bir maddədir. Və eyni zamanda nəyisə istifadə edən insanlarda bu eee molekul eyni zamanda keyf verici bir maddədir. Yəni bir nəyşənin içərisində tetrahidrokanabinoidol nə qədər e, çox olarsa, o qədər keyf verici özəlliyi e, artır olur ə amma eyni zamanda təbiiçə nəşənin içərisində digər maddələrin də ə, bədənə, ağciyərə ziyanları var bu yöndə. Faqan doktor, əslində ədəbiyyatda görə, görə bilərik ki, nəşənin tibbi məqsədlə də istifadəsi haqqında yazılır. Bəli. Yəni orada istifadə olunan nəşə <laughs> bu adi sıradan istifadə olunan nəşə ilə eyni şeydir, yoxsa bunlar fərqlidir? Xeyr, bu e, nəyşə ilə arasında çox fərq var. Çünki e, bu nəyşə medikal olaraq istifadə edilən, edilən e, Amerika da olsun, digər ölkələrdə olsun, Avropada istifadə edilən e, nəyşə dediyimiz e, Mariana da, e, THC dediyimiz o tetrahidrokanabinoidol, yəni nəyşənin içərisindəki olan o e, zərərli molekul çıxardıllarax, sadəcə orada e, kanabinoidol dediyimiz e, molekul qalan e, hissəni istifadə edirlər. Bu kanabinoidol dediğimiz molekül aslında aynı zamanda hem ağrı kesicidir ve aynı zamanda insanın heyecanına, təşvishinə, özünü rahat hiss etməsinə səbəb olan molekuldur. Bunu da, eee, kanser xəstələrində, göz içi məsəl üçün glukon dediğimiz göz təzyiqi olan insanlarda və ya AIDS olsun və ya digər xəstələrin e, son dövəmdə ağrı çəkməmək üçün istifadə olunan bir molekuldur. Amma sadəcə istifadəsi bu yöndə icazə verilən bir Medikal preparat da aslında Avrupa'da ve Amerika'da istifade olunan e, bu dediğimiz medikal neşe budur. Ha, demek ki aynı şey değil bu. Aynı tamam. şey değil farklı tamamen farklıdır de ve yani. işlenmiş bir e, moleküldür. Yani hani, temizlenmiş temizlenmiş, yani. temizlenmiş temizlenmiş bir moleküldür Hı. neşeden temizlenmiş. Fakat doktor, yani tasfiyeler olsun ki ne kadar biz təbliğat aparsaq da, desəydik ki, bu maddələr zərərlidir və s. amma yenə də insanlar istifadə edirlər. Hə. Təbii ki, fəsaddlarını onsuz da görürlər, amma artıq gecik gecikmiş mərhələ olur. Və istəyərdim ki, bizə biraz açıqlayasız ki, məsələn, biz onları biz istifadə etmirik deyə biz başa düşmürük də bu insanları ki, axı niyə bunlar bu maddələrdən istifadə Hı -hı. edirlər? Yəni insan nə hiss edir? Yəni naxə çəkəndə nə hiss edir o pasyent? Bəlkə çəkən insan e, eforiya dediyimiz e, xoşluq halı rahatlama halı, eyni zamanda fikirlərdə azalma. Eee və eyni zamanda bu <laughs> ağız quruluğu olsun, gözlərində qızarıqlıq olsun, reflekslərində yavaşlama olsun, bir e, diqqət və konsentrasiyasında azalma olsun, bir mövzu haqqında da az fikirləşmə, amma eee vaxtın daha belə e, uzun keçdiyini fikirləşmə, qısa müddətdə vaxtın uzun keçməsi və bəzən də e, halüsinasiyalar da ola bilər yəni istifadə edən insanlarda təsirləri olur. Yəni rahatlamaq üçün istifadə olunur. Bəli, rahatlamaq Bəl və biraz da keyfalı. Təbii ki, nəhşə istifadə etsə zaman eyni zamanda o zamanki ruh halına bağlı olaraq da bu durumlar dəyişə bilər. Çünki bəzən nəhşə istifadəsi sonrası aqressiyalar da ola bilər. Çünki bu aqressiyalar da yan təsir olaraq da göstərə bilər onu. Doktor, ə siz mən təbii ki ə, sizin yazılı patientlər gələndə bu istiqamətdə də bilirəm ki siz psixoterapiya ilə də məşğulsunuz, tərk medikamentoz müalicə ilə məşğul Hı -hı. deyilsiniz. Təəssüflər olsun ki, axı bu preparatı istifadə zamanı insan düşünə bilərik, mən rahatdadım, amma problem yerində qalır. Yəni Bə problem çözülmür. Sadəcə o insan özünü rahatdadır ki, ya yəni, bu problemi münasibətini dəyişir də belə deyir. Əslində bəli, gün keçirdir o o anlamda. Həm əgər bir problem varsa və bu problemi həll etmək üçün istifadə edilən Əgər hansı bir narkotik maddə olsa, dahi bu sadəcə o günü keçirməkdir. Əgər digər gün, ertəsi gün yenə o problemlərlə üzləşəcək. Və bəzən insanlar bu problemlərdən qaçmaq üçün daimi istifadəyə dönür. Bu daimi istifadəyə döndüyü zaman da asıllık dediyimiz problem ortaya çıxmağa başlayır. Yəni tək bir dəyəşə istifadəsindən sonrasında, əgər ə, ardıcıl davam edən istifadələr aynı zamanda ciddi manada beyinde değişikliklere sebep olur ve asıllık problemi ortaya çıkar. Ee, narkotik maddelerin hamısında aynı e e e e e ziyan var. Yani bedene verdiği ziyan var. Adice alkol olsun veya diğer narkotik şeyler olsun her istifadesinde beyindeki nöronlara ziyan vurur. Neşe de bunlardan biridir. Yani neşenin aslında halk arasında biraz ottur ziyanı yoktur, ottur günahı yoktur şeklinde insanlar fikirleşir... Alkohol alkogol istifade ama neşe şey istifade edirəm veya alkogolu neden günah olduğu için istifade edemirəm veya ottur Allah yetiştirip biz de istifade ediyoruz. bu şekilde fikirleşen insanlar çok var. Bunlar aslında düşünce telelerdi. Yani insan, insanoğlunun özünü aldatmasıdır. doğada böyle çok bitki var ama bütün bitkileri de yemirik. Bəzi ziyanlı bitkiler Bu neşe dediğimiz bitki de kanabis, sativa olsun, indika olsun. Bunlar, eee, zararlı bitcilər içərisindədir. Ha, eee, tekstil ürünü olaraq digər şeylərdə istifadə edilə bilər, amma bu bizim sağlamluğumuz üçün e, istifadə ediləcək bir, eee, maddə deyil ya da bir bitci deyil. Yəni doktor, pasiyent əgər e, bir müddət nanə şay istifadə edibsə, sorudandan onu tərk etmək istirdə istəmir artıq. Ta ki ya bədə... maddi problemlərlə dolayıb və ya artıq ki düşünür ki, həqiqətən bu məndə ziyandır. Fikirləşər ki, mən artıq bunu istifadə etmək istəmirəm. istəmirəm. Yəni tək başına Nəşən tərk etmək mümkündürmü yoxsa mütləq həkim dəstəyi olmalıdır? Tək başına da bəzi xəstələrdə əgər burdakı əhəmiyyətli olan şey bu insanın bu yöndəki gördüyü zərərin həqiqətən dərk etməsi və həqiqətən ona içdən inanması. Əgər ona içdən inanırsa bu yöndə ə, bir bir həftə nəşədə xüsusilə bu bıraqdıqdan sonra 5-6 gün ə, çətinliklər olur. Bunlar necə çətinliklərdir? Bunlar əslində çəkilmə bələdəsi dediyimiz. Çox insan bunu fərq eləmir ama, eee, bıraqdıqtan sonra əsəbi olmaq, yuxusuzluğun olması, iştahsızlığın olması, gərgin olmaq, e, həyatdan çox keyf almamaq, amotivasiyonal sindrom dediyimiz bir durum, heç bir şey etmək istəməmək, yəni, eee, ərtələmək, sürəkli ərtələmək. Bu yöndə, eee, çəkilmə bələdtləri var, nəişəndəsində. Bu bu dövrü keçdikdən sonrasında belə normal həyata həyata yavaş-yavaş qayıdırlar ama Eyni zamanda, eee, bu prosesi yaşamamaq və eyni zamanda nəyəşənin gətirdiyi psixoloji digər problemlər, davranışları olsun, davranışlardakı dəyişikliklər olsun, onlar üçün təbii ki, eee, yardım almaları yaxşı olacaqdır. Fəqət doktor, ailə üzvləri, düzdür, bayaq qısaca dediniz əlamətlər haqqında, amma ailə üzvləri necə hiss eləsən ki, ailədə indi bu qadın da ola bilər, qız da ola bilər, oğlan da ola bilər, stənən adam bunu istifadə edə bilər. E, yəni necə hiss eləyə bilər ki, ta ki məsələn, uşaq ta ki bu vasitədən Hı -hı. istifadə edir vaxtı ki həyat yoldaşı necə canlıya bilər ki, qarşı tərəf istifadə eləyir. Əslində bu yöndə Azərbaycandakı vəziyyəti olaraq deyim, ə, çox ə, tez yaşlarda, yəni 15 yaşlarında, 16 yaşlarında əslində növşə istifadəsi ə, Azərbaycanda yayğın olaraq gedərək də artmağa başlayır. Əslində bu ə, tez yaşlarda başlamaq eyni zamanda ee gələcəkdə şizofreniya e, ortaya çıxmağı üçün də 2 qat, 3 qat o təz, e, artırır, riski artırır. Ailələr üçün bu yaşlarda uşaqların davranışlarındakı dəyişikliklərə bir öncəliklə onlara baxmağı, ee deyərəm ki, yavaş-yavaş e, dost çevresi dəyişdi, daha gec gəlmələr, telefonlara baxmamalar, cavab verməmələr, bu yöndə daha aqressiv davranışlar evdə öz baxımında azalma, öz e, təmizliyində azalmaların olması və eyni zamanda narkotik maddə istifadə etdikdən sonraki vəziyyətində, məsəl üçün o insanlar daha məsələn, refleksləri daha yavaş, gözlərində qızarıqlığın olması, çox yemək yemələri, eyni zamanda çünki nə isə eyni zamanda istifadə etdikdən sonra iştah e, açılır və o insanlar daha çox şirin şeylər olsun və ya yemək yönündə e, çox ciddi mənada yeme istekləri olur. Bu yöndərdən məsəl üçün fərq edə bilərlər və eyni zamanda ailələrin bu yöndə eee bunu təsdiqləmək üçün eee evladları ilə bu mövzuda danışmaları. Bizim hər hansı bu yöndə bir şüpemiz var. Eee demirik edirsən, amma bizim bir şüpemiz var bu yöndə. Təbii ki, istifadə edən insanların hər zaman olduğu kimi incar. Onların tək elədiyi şey incar xeyir etmirəm. Bu yöndə hər hansı bir şey yoxdur, problem yoxdur. Əgər bu yöndə cavab aldıkları zamanda ailələrin deyəcəyi şey O zaman cedek bir narkotest verərik. Bunu ə, bizə isbatla. Yəni həqiqətən bir şey istifadə etmirəm bu yonda. Biz də rahat olaq, sən də rahat ol bu yonda. Əslində bu mövzularda ailələr bu şəkildə davranarsa, ə, həm özləri üçün, həm evladları üçün faydalı olarlar. O razı. Doktor, bayaq qeyd elədiniz ki, zərərli vasitanın istifadəsi dayandıqdan sonra insanlarda bir aqressiya yaranır. Bəs əgər ə, hər hansı bir insan <coughs> nəşəni uzun müddət istifadə edirsə, bəs onda sinir sistemində hansı deqradasiyalar baş verir? hansı gəriləvələr baş verir? Belə insanlarda uzun sürə istifadədə ə, eyni zamanda psixologiyada şübhəzilik, alınqanlıq, daha duyğusal olmağa başlayır bu insanlar. Eyni zamanda ətrafındakı ə, insanlardan şüphelenməyə, onun arxasından iş çevirdiyini düşünmə, bu şəkildə ə, fikirlər yaranır. Və nəhşe istifadəsi sonrasında görülən ə, şizofreniya dediyimiz psixotik E, şizofreniye benzeyen e, tablo ciddi manada diğer narkotik maddeler arasında bir fark yoktur. Hatta daha muhaliceye daha dirençli olur onlar. Yani hani muhalicesi daha çetin olur. Yani bir e, patı istifadesi sonrası olan e, psikotik şizofreniye benzeyen bir tabloydan neşenin istifadesi sonrası olan e, tablo aynı sürede muhalice olmur. Yani neşenin istifadesi sonrası olan o şizofreniye benzeyen Konekt tablo çox gec e, müalicə olan bir xəstəlik olur və bəzən də Bəli. Həm çətin müalicə olur, bəzən də müalicə olunmayaraq şizofrenini dediyimiz diaqnozu alırlar o yerdə. Doktor, bir sıra hallarda indi biz verilişlərdə, nə bilim, aparılan bu müsahibələrdə görürük ki, patientlərin bir çoxu deyir ki, məsəl cinsə aktivliyi artırmaq üçün istifadə edirəm. İstər bu qadın Hı -hı. ola bilər, istər Hı -hı. kişi ola bilər. Cinsi aktivliyi naxışının təsiri. Əslində bütün narkotik maddələrdə ilk başda Bu 1-2 aylık dediğimiz balayı dönemi dediğimiz bir dönem var. Eee bu alkol içinde geçerlidir aynı zamanda. Eee istifade edilen narkotik madde belli enerji verdiği için, insan vücuduna enerji verdiği için bu yönde cinsel istek de artabilir. Yani hareket etme isteği olsun, cinsel istek artabilir. Ama uzun müddette bu balayı geçtikten sonrasında cinsel aktivitede düşme yarar bunu bütün xəstələrdə bunu qeyd edir. Yəni o yöndə e, və araşdırmalar da o yöndə göstərir. Eyni zamanda kişilərdə e, məmənin böyüməsini, eyni zamanda cinsi e, istəyin azalmasını, testosteron hormonunun azalmasına səbəb olur və sperm keyfiyyətini pozur, e, bu yöndə və oligospermi dediyimiz e, vəziyyətə gətirib çıxara bilər. Yəni sperma sayısının azlığı və ya yoxluğuna gətirib çıx çıxara bilər. Eyni zamanda qadınlarda da bu saydığım e, problemlər eyni zamanda qadınlar üçün də keçərlidir. Hamiləlikdə istifadə zamanı, hamiləlikdə də e, fetusa, yani беbəyə e, ciddi mənada ziyanlar vurur və bu e, hamiləlik dövrü istifadəsi sonrası ə gələcəkdə böyüyəcək uşaqda da ə, bu yöndə ə, bağımlılıq dediyimiz, asılıq dediyimiz problemlərlə qarşı-qarşıya gəlinir. Demək ki, doktor, həm cinsi fəaliyyəti zəiflədir, həm, həm. spermanın keyfiyyətini azaldır, yəni sonsuzluğu həm. gətirib çıxarır. Hə, sonsuzluğa gətirib çıxarır. Və üstəgəldə bəs doktor, əgər ə, patient tutaq ki, hal-hazırda qəbul eləmir. Tutaq ki, məsələn, qarşıda bir toplanlanır, məsəlincə ola biləcək bir şeydir. Də, qarşıda bir toplanlanır və düşünür ki, Ə, məsələn 2 həftə sonra toyum olacaq. 2 həftəlik nəhşənin qəbulunu dayandırıram mən. Ə, yəni bu zaman əgər tutaq ki toy gündə hamiləlik baş verərsə, yəni gələcəkdə olacaq döyə bunun təsiri. Əslində düşərgə dayandırmışdı da, qəbul eləmirdim mən. Bəli, bədəndə ə... Nəişə dediyimiz narkotik maddə bədəndə 45 gün qalır. Yəni hani bu ə, yağ ə, yağ hücerlərində eyni zamanda ə, bədənin çeşitli bölgələrində 45 günə qədər qalır. Yəni hani ən azından elə bir vəziyyətdə ən azından 45 gün heç bir şey istifadə edə bilmədən. Ay yarım. Bəli, bəli. Bəl. Bu yonda çünki ə, bədəndə olan o THC dediyimiz molekul ə, bədəndə qaldığı müddətcə də digər orqanlara, digər proseslərə ziyan vurur. Doktor, verilişin əvvəlində də qeyd etdim ki, yəni narkotik vasitələrin istifadəsi nəyin ki, pasiyentin, yəni istifadə edən insanın özünə zərərdir, həm də ailə üzvlərinə bir ziyan var. İstəyərdim, baxın bu ailə ə, münasibətlərinə narkotik vasitənin təsirindən bir balaca məlumat verəsiniz ki, tutaq ki, məsələn, kişi istifadə edirsə, qadın və uşaqlara təsiri və ya hətta ana istifadə edirsə, əks tərəfə təsiri. Aslında baktığınız e, baktığımız zaman narkotik madde adı e, her ansı bir şey olabilir. Bu narkotik madde istifade ettiğiniz zaman, asıllık yarandığı zaman artık insan e, yani o narkotik maddeden başka bir şey düşünmeyi azalır. Yani etrafında olan e, olaylara karşı ilgisi azalır. Sadece düşüncesi, beynindeki düşünce narkotik maddeyi nece bul tapacağım, nece istifade edeceğim veya onun için maddi imkanı hardan yaratabileceğim. Bu yönde bir qoşturmaca dediğimiz bir vəziyyətə girir. Bu ətrafda olan bu insan evli ola bilər və ya subay ola bilər. Bu qadın və ya erkək fərq eləmir o yanda. Eee ətrafda olan eee ailə üzvləri olsun, işi olsun, digər dost tanış olsun, qonu mağrıbı olsun. Bu yonda o insanlardan da təbii ki ilgisi azalır. Onlara qarşı, onlara həssaslığı azalır. E, təbii ki bu bu kişinin davranışlarına da yansıdır. Çün eyni zamanda dostlarını itirmə E, yoldaşını itirmə, bu yöndə və ya uşaqlarına qarşı o əlaqəni, e, o e, evlatlarına qarşı o məsuliyyəti yerinə yetirəməmə problemi yaradır. Təbii ki, uşaqlar da bunu gördüyü zaman gələcəkdə eyni problemləri o insana yaşadır. Onu deyim. Yəni hani bunu dəfələrcə də görmüşəm bu yöndə. Yəni bu ailələrdə də eyni zamanda e, evlatlarında da e, asıllık dediyimiz xəstəliyin görülmə e oranı çox yüksəkdir. Doktor. Nəş nəşənin istifadəsi, ə, dediniz ki, insanların bir çoxu düşünür ki, ə, yəni oddu heç bir ziyanı yoxdur. Bəs nəşənin istifadəsi digər narkotik vasitələrin istifadəsinə gətirib çıxara bilərmi? Yol aça bilərmi? Əslində ə, bütün asırlıqda baxdığımız zaman siqaret, spirtli içki ad bu şəkildə başlayır. Alkoqol və ya sonrasında nəşə, daha sonrasında patakoz və ya digər narkotik maddələr ismini saya deyə bilərik. Aslında böyle keçiş olarak bilərik. Ne işe, bütün asılı olan insanlarda ister bu patı olsun, ister eroin olsun veya diğer narkotikler olsun, bu insanlardan tanıştığınız zaman, onlarla e, sohbet ettiğiniz zaman, onların ilk narkotik maddesi olarak yani yasa yasa dışı narkotik madde olarak baktığımızda ne işini orada. Yani çoğu insanda da bu e, %90 üzerinde, e, 90%'in üzerinde ne istifadesi olur. Ondə. Minəturam fəqan doktor çox, çox təşəkkür edirəm sizə. Hörmətli tamaşaçılar, bu gün biz narkotik vasitələrdən olan nəhşənin ziyanları haqqında danışdıq. Əgər sizin də ailə üzvlərinizdə belə bir problem varsa, mütləq şəkildə həkimə müraciət edin. Təbii ki, bacarırsınızsa özünüz mübarizə aparın, amma ər alınmırsa, sizin gücünüzə aşırsa, bu zaman artıq professional bir dəstəyə ehtiyacınız var və belə olan halda siz Ege Hospitalda Fəqan doktorə müraciət edə bilərsiniz. Çünki dediyim kimi Fəqan doktor psixiatr, narkoloqdur. Çünki çox zaman psixiatrik problemlərlə narkotik vasitələrin istifadəsi arasında bir bağlantı olur. Təbii ki, professional bir dəstək alacaqsınız. Öncə səhhətiniz.